riyazatçısı olduğumdan riyazat elmiyle çok maraqlanıram. Ve daima aktarışta oluram. Riyazatın görmesi olan hemse biraz can sıkıcı, düsturlar, biraz teorimleri ve düsturlar biraz can sıkıcı ve bildirici olduğundan ben bunu daha maraqlı, daha eğlenceli bir şekilde getirmek için müəyyən aktarışlar elədim. Ve bu aktarışların nəticəsində belə bir layihə düzeltdim. Bu layihə əsasən Romun sahəsinə aiddir. Paleogramı sahəsinə aiddir. Biz bildiyimiz kimi, həmsizdə paleogramı sahəsini tapmaqdan ötürü xüsusi düsturlardan, ispatlardan ve teorimlerden istifadə olunur. Mən bunu daha anlaşılan, daha sadə izah etmək üçün bu layihəni düzeltdim. Deməli, bu layihədə iki eyni ölçülü formalı düz bucaqlar birləşdirmişəm. Bu düz bucaqların birləşməsindən paleogram alınır. Bu paralelogramın mən sahəsini tapmaq üçün kənarda qalan üç bucağın sahələrini cəmləyirəm. Bu gördüyünüz kimi ağ üstə olanların sahələrini cəmi. Gördüyünüz kimi bu rondun sahəsini tapmaq üçün kənarda qalan üç bucağın, iki ağ üç bucağın sahələrini cəmləyirəm və bu mənə paralelogramın sahəsini verir. Bu paralelogramın sahəsini verir. Yeni başka bir projem ise bərabər tərəfli üç bucağın hündürlüyünə aiddir. Orta hündürlükler haqqında bir teoremdir. Biz bildiğimiz kimi üç bucağın ixtiyari bir nöqtəsindən istənilən tərəfə hündürlük çəkə bilərik. Bu hündürlükler görürsən bu hündürlüklərin gözləncəmi nəyə bərabərdir? Belə bir araşdırma elədim və bu araşdırmanın nəticəsində belə məlum oldu ki, biz üç bucağın ixtiyari bir nöqtəsindən tərəflərə hündürlüklər çəkir. Bu hündürlüklər adlanır orta hündürlüklər. Cəmi məhz elə bizə verilən üç bucağın orta hündürlüyünün bu verilən üç bucağın hündürlüyünün cəminə bərabərdir. Dediyiniz kimi səhnə mənim istəyirəm hamısını.